Azərbaycan Tele Məkanında ilk oyun Kino Show proqramı. Bu həftə qonağımız nömrə 1 stand-upçı Fərda Xudaverdiyev bizim qonağımızdır. Stəkandan başqa hər yerə çaysızdık. O gündən düşdüm xəstəliyə qardaş. El Clasico başlayır. Bəli. Qamcınızə mənə verəcəyini necə almışsınız? Bum! Girməklə fırlandım. İçində beləcə bu elə məddin olmasın da yəni. Bir dənə top vurub püşkürtüsünə bax ya. Ben dedim maraklı olacak. Ben dedim reklamdan sonra maraklı olacak ha. Bu bazar 21-20'de.